Hansı ki günlərdən bəri deyirəm ki Zəngəzurda elə bir döyüşsər olacaq ki İkinci Qarabağ savaşı yəni yəni şur olacaq da o yanında. Və budur, artıq döyüşlərin böyük siqnalı bu gün verildi. Deməli Paşinyan bu gün çıxışında deyib ki <coughs> faktlarla danışırıram amma hissə ki bizə böyük mərhubiyyət aparır. Yəni artıq siqnallar verilib. Paşinya bu gün çıxışında deyir ki, BMT və ATƏT-in deməli həmin o sülh məramlarını biz Ermənistan-Azərbaycan sərhədinə gətirməsini istəyir. Və dərhal Zaharova, Rusya xarici işlər naziri buna reaksiya bildirib ki, biz bunun qətiyyən əleyhinəyik. Və həmin o qlobal digər ə, belə deyim, təşkilatlar, ölkələr ölkədəki sülhün ə, pozulmasına mane olur, təxribat yaradır və s. və elə. Yəni bu o deməkdir ki, Azərbaycan xalqı həmişək kimi Putin, Paşinyana cəzalandıracaq İlham Əliyevin əlindən. Yəni bu peşqası, tolası İlham deyəcək də va, "Getsən gözürü al." Əslində bu bəhanədir, ha, bunlar hamısı. Çünki bunlar hamısı bəhanədir. Sadəcə hər şey əvvəlcədən planlıb. Bunun da sora desinəcə bəs buna görə oldu. Birinci şey bu oldu. Artıq və yerə gəlmişsən oktyabrda İlham Əliyev Moskvaya səfər eləyəcək və orada həmin Zəngəzur'a necə hücum eləyəcəksən, hardan hücum eləyəcəksən, zaten bəllidir. Ətraflı detallı göstərişlər verəcək. Tula gedir ayağına dedim kimi həftələrlə də İsraildən Naçivanə və Bakıya silahlar daşınır. Zəngəzurdan hücuma keçəcək Əliyev Qasımbalaların qırdıracaq. İkinci birisə ən böyük şey Hindistan 340 milyonluq 240 milyon da səhvəmsə yoxsa milyard, hər halda milyonlar. 240 milyon dollarlıq Ermənistana silah verdi. Hərbi yardım göstərdi Azərbaycan xalqı. Hansı ki, o barmaqdan əmələ gələnlər vərədə, deyirdi ki, siz nə bilim o torpağın alınmasını istəmirsiniz, vətən xəyanəti və vəsə və, və ilə xır. Hər şey bax buradan başladı. İlham Əliyev getdi ciddi Erməni torpağına. Amerika Bayanla kongresdə artıq İlhamın dalını dağıdacaq. Deməli Amerika Ermənistanə silah yardım verəcək Bayanla Fransa silah yardım verir. Digər ən sonuncu bu gün isə Hindistan 240 milyonluq silah yardım biləcək. Hələ siz qorxun ki, bu oğraş Putin'in tulası ilhama görə gəlsin, gəlsin. Ermənlər Bakını işğal etsin. Bax, belə şeyləri gözünüzə nasiz? Bu oğraş tula və ən şeyincə bədbaxtlıq aparıb orada kasımın balalarını qırdıracaq Azərbaycan xalqı. Bunu deyim bil. Çox böyük müharibə başlayacaq. Yəni 2 dənə ən böyük səbəb. Digər xırda səbəblər var, onu da demirəm. Amma ən böyük səbəbə görə Ermənistan Ermənistanə çox güclü silah yardımları gəlir və Putin, deməli, bu Paşinyan, Rusiya Paşinyan bu gətirin atəti və BMT-nin sülh məramlarına yerləşdirilməsinin sıxışğından sonra ayın deməli oktyabrda gələcək Putin Tula İlhamı verəcək qabağa, Kasımbalanı qırdıracaq və demişdim mən, bu Kulan İlham Əliyev Zəngəzurə girəcək, verəcək Putinə və deyəcək ki, bax paşa ilə ağıllı ol. Azərbaycan xalqı, deməyim budur ki, Kasımbalası yenə qırılacaq. Çox pis qırılacaq. Rusiya kimi ölkədən müharibə çox böyük müharibə olacaq. Rusiya kimi ölkədən qaçmaq lazım deyil. Meydanlara çıxıb İlhamı radd etmək lazımdır ki, vallah deyirəm, billah deyirəm İlham Əliyev Putin'in tolasıdı və onun göstərişlərinə yerin yetirib casıblar sənin balanı öldürəcək. Müharibəyə yox deyini. Sül istəyirik. Barışıq istəyirik. İlham elivi istəmirik. Bax belə çıxış eləyin. Bəyənin, paylaşın. Çox böyük, çox yaxında olacaq osa. Hətta məndə olan məlumata görə tam dəqiq deyə bilmərəm. Oktyobrun 23-cüsi başdır bu müharibə. Bilmirəm də nə dərəcədə düzgündür ya yalan.